çox sağ olun. Uğur İnstrumental Ansamblı, Elşan müəllim, Ələkbər müəllim, o deyir, sağdan sola gəlim, Almaz xanım, çox sağ olun bu dəyərli ifaya görə. Aha, qalan sənət yoldaşlarımı da təqdim edeyim, təbii ki. Oruç Orucov, Ramin Abdullayev, Avzər Güləliyev və Mamet Məhərrəmov. Hər biriniz bir daha deyirik. Nə olar axıra yaxınlaşanda yenə xoş gəlmişsiniz. Həyatın sonrasını bilmək olmur da. Yəni o peşmançılıq baxımından deyirəm. Sonrakı peşmançılıq fayda heç bir vədə vermir də. Yəni bu aksiomadır, hə? Təbii ki, amma mən fürsətdən istifadə edib bir daha təşəkkür bildirmək istəyirəm bu ifaya görə. Mənim ən istəkli sevimli mahnılarımdan biri idi. Allah rəhmət eləsin Məhəbbət Kazımova, onun ifasında mən onu o vaxtı gənc olanda çox sevirdim və bugünkü gündə siz çox gözəl bunu ifa etdiniz. Ruhu şad olsun. Sualdan yayındıq. Yayındım. Mən bunu xüsusi olaraq özüm etdim ki, bilirdim ki, çətin sual verəcəksiniz. Yaxşı, Novruz müəllim. Novruz müəllim, söhbətləri bir daha onun tərqinindir. Yenə deyirəm, deyir, axtaran tapar, işləyən çatar. Yəni, qapını döyməsən açmırlar, Novruz müəllim. Nəzərə alsaq ki, bir balaca axırda qədərə yaxınlaşırıq. Nəzərə alsaq ki, düzdür, suallarım çox olmasa da, çox olsa da deyim, amma yadımda qalan deyim, biraz axır məni darıxdırır deyə. Yenə sizin o kitaba müraciət edirəm, bir daha insan haqqında da səhv eləmirəmsə, yeni əsl insanlar nə vaxtsa yeni eraya qayıdacaqlar deyəndə nəyi nəzərdə tutursunuz? Və bunu son dərəcədə qalma uyğunluq hesab edirsiniz. Bax, təsəvvüzü gətirirsiniz. Bizim bilmədiyiniz nəsə var? Nəyə görə var, məntiq nədən ibarətdir? Biz elə bir dövrdə yaşayırıq ki, yenə deməsəm ki, insan təhsildən, elmindən uzaqlaşarkən təbii ki, öz bioloji varlığına qayıdır. Bir gün biz elə insanları görürük ki, onlar, yenə deməsəm ki, primitiv bioloji varlıqlarından heç bir fərqləri yoxdur. Onlar çox cılızlaşıblar, onlar vəhşiləşiblər, onlar, misal üçün, elmindən uzaq qaçırlar, onlar təhsildən uzaq olurlar, onlar qəddarlaşıblar, onlar insanlara zülüm verirlər və s. Bu, yenə demək istəyirəm ki, əgər biz insan olaraq o təkəmmül dövrünü keçərkən, yəni ki, nizə atan vaxtımızdan, hansısa bir xəncər tutan vaxtımızdan inkişaf elə-elə gəlib bugünkü bu dövrə çatmışıqsa, iqtidai icma quruluşundan və inkişaf etmişik. Bir gün mən onu nəzərdə tuturam ki, biz öz həyat tərzimizdən arxaya gedirik, öz bioloji varlıqlarımızı qayıdırıq və bunu inkişaf etdirmək əvəzinə biz əksinə arxaya gedirik. Və mən deyəndə ki, biz yeni eraya gedən ki, yeni insanlar gələcəklər, mən isə onu nəzərdə tuturam ki, şuur və təbii ki, ağıl zəkanın qələbəsini nəzərdə tuturdum. Və mən inanırdım ki, elm yenə də öz sözünü deyəcək, alimlərimiz çox olacaq. Və alimlərimiz nə qədər çox olsa, onları həyatın bütün sirləri açılacaq. O sirlər açıldıqca insanın həyatı normallaşacaq, firamı çoxlu suallara cavab tapacaq. Bir, ikinci də ki, sizin o sözünüzə qayıtmaq istəyirəm, bağlı qapılar, qapı döyməsən açılmaz. Mən istərdim ki, hər bir insanın ürəyi qəlbi açıq olsun. Hər bir insanın evində, qapında qilitlər, qıfıllar olmasın. O qapılar həmsə açıq olsun ki, kimsə heç qapını döyməmiş içəri girsin. Çünki onun ürəyi qəlbi açıq olmalıdır. Mən istərdim ki, insan həyatda elə yaşasın ki, o qəlbləri, o ürəkləri, o qilitli qapıları aça bilsin. Təkcə öz gücü ilə yox, o qapı döyməklə yox, öz şuuru ilə, öz zəkası ilə, öz dünya görüşü ilə, öz məhəbbəti ilə, öz mərhəməti ilə, öz həyata sevgisi ilə, öz millətinə, xalqına sadaqətliyi ilə. Bax, bu hisslərlə o insanlar, o qapılar üzlərinə açılsın. Mən onu istərdim və təbii ki, inanıram ki, hər bir insan bu haqda düşünməlidir. Yenə də təkrar istəyirəm ki, ömür çox qısadır. Mənim yadımdadır, biz sizinlə artıq birinci dəfə deyil bu görüşləri keçirdirik. Amma həyat öz diktəsini edir. Biz təbii ki, hamı olaraq, biz də fərd olaraq dəyişirik. Və təbii ki, zaman öz diktəsini edir. Biz zamanın əsarətindəyik. Amma bu əsarət biz üçün çox şirindir. O şirin dəqiqələri də çoxaltmaq üçün yenə demək istəyirəm ki, bu həyatdan almaq yox, həyata çox vermək lazımdır. Nə isə enerjini ona vermək lazımdır ki, bunlar qarşılığı surətdə o şirinliyi də sən daha çox duyasın. Doğru. Biz bugün doğrudan da biz ayrılan vaxt müddətində sizin çox maraqlı, məzmullu, müxtəlif fikirləri, düşüncələri əhatə edən söhbətlərinizi dinlədik. Doğrudan da yenə bir həm söhbətiniz olaraq, yenə bir dinləyiciniz olaraq bugün də sizdən bir xeyli şeylər götürdüm, yəni xeyirli fikirləri götürdüm, heç şübhəsiz. Doğrudan da zaman keçdikcə, elə bilirəm, Novruz müəllim, bizim fikir dairəmiz, düşüncə dairəmiz, biz istəsək də, istəməsək də işğal olmağa başlayır. Yəni, o mənada ki, o qədər lazımsız, bizə aid olmayan hadisələrlə yaddaşımız doldu. Hər də mənə elə gəlir ki, biz özümüz üçün suni yaddaş düzəldib qoymuşuq.